vəziyyət ki var, bu elə bir statikdir. Ömrü boyu belə olur. Adətimiz deyirlər. Amma məsələn bir elementi yaddan çıxarırlar ki, adətin dəyişməsi özü də adətdir. Bir fərd dəyişikliyə nail ola bilərmi? Tarixi şərait yetişəndə elə bir fərd dəyişikliyə nail olur. Tarixi şərait yetişir, zərurət yaranır və o zərurətin yerinə yetirilməsində bir fərd həmin o prosesi həyata keçirən aktyora, liderə, rəhbərə, nə edirsiniz deyin, ona çevirir. Misal, tarixdən nə qədər istəyirsiniz göstərə bilər. Tutaq ki, Avropadır. Avropada Katolik kilsəsinin ciddi problemləri var və Katolik kilsəsi artıq cəmaatda ciddi şəkildə şübhə doğurmağa başlayır. Burada Avropa kilsəsinin reforması ideyası ilə bir nəfər meydana çıxır. Martin Luther adında bütün dünyanın kökündən, belə demək olarsa, dəyişdirib yeni bir cərəyan yaradır. Bugün o yeni cərəyan Avropanın yarısına yayılır. Bugün Amerikanın əhalisinin böyük əksəriyyəti, tutaq ki, o ilk köçmənlərdən tutmuş və son dövrlərə kimi böyük əksəriyyətini məhz o cərəyanın təmsilçiləri, o reformist cərəyanın təmsilçiləri təşkil edib. Bu bir nəfər və yaxud da ki, bütün dünyada o azadlıq ideyaları yayılır, azadlıq düşüncələri formalaşır və Şimali Amerika şeydən tutarır, asıllığından, Britaniya'dan asıllığından tutarır. Aydın məsələ ki, bu ideyalar da Cənubi Amerikaya gəlməlidir. Sadəcə olaraq bunu həyata keçirə biləcək bir liderə ehtiyacı var və birdən-birə Libertador Simon Bolivar meydana çıxır və bu Simon Bolivar bu ideyanın həyata keçirilməsinə nail olur. Və yaxud da ki, Birinci Dünya müharibəsi Türkiyə Osmanlı müharibədə məğlub olub, Osmanlı Türkiyənin ərazilərinin bir xeyli hissəsi keçib, Yunanların, Fransızların, İtalyanların və s. İngilislərin və s. ixtiyarına. Aydın məsələdir ki, bu boyda ənənəsi olan dövlət bu şəraitdə çıxıb, belə deyək, sıradan çıxa bilməz və buna bir nəfər lazımdır ki, bu ideyanı, belə deyək, bu dağınıq vəziyyətdən çıxartsın və burada bir nəfər, tarixçilər formalaşır, bir nəfər Atatürk adında çıxır və o vəziyyətdən çıxardır. İkinci Dünya müharibəsindən sonra məğlub olmuş Almaniyada dağılmış ölkə və s. Amma bilirlər ki, Almaniya böyük ənənəsi olan, tutaq ki, o böyük potensialı olan bir xalqdır, bir cəmiyyətdir. Aydın məsələdir ki, bu belə elə baxmayaraq ki, böyük zülmdən keçiblər idarəçiliyi altında. Amma halda potensial böyükdür və belə şəkildə qala bilməz və həmin o şəraitdə o potensialı meydana çıxan bir Adenauer adında bir nəfər çıxır və o potensialı belə toparlayır və Almaniyanın dirçəlmə prosesi başlayır. Bizim tariximizdə də eyni şey. Yəni biz tarixi şərait yetişib, biz Rusiya tərəfindən bu ərazilər ələ keçirilib. Amma bu ərazilərin də potensialı sıfır deyil və burada yeni ideyalar mütləq meydana çıxmalıdır və bu yayılmalıdır və buradan birdən bir Axundov adında bir nəfər çıxır və bu Axundov adında bir nəfər tək başına böyük bir, belə deyək, cərəyana çevriləcək, böyük bir hərəkatın əsasını qoyur və faktiki olaraq bu il baxmayaraq ki, hətta Axundov özü Azərbaycan cəmiyyəti yaratmaq fikri yox idi. Yəni, Azərbaycan dövləti yaratmaq fikri yox idi. Yəni, o ideya ondan çox-çox uzaqda idi. Ondan, belə deyək, onun ibtidai forması idi. Amma onun yaratdığı o ədəbiyyat, milli dildə olan o ədəbiyyat, sonradan ki, Zəhid Zərdabidə də o fikir yox idi yeri gələndə, dərinə gedəndə. Zərdabinin yaratdığı milli dildəki mətbuat o böyük bir transformasiyaya gətirib çıxarır və sonra da ki, o dəyişiklik baş verir. Bu bir nəfərin, elə deyək, o dəyişikliyi gətirə bilməsi, hətta belə deyək, bəzən elə olur ki, böyük ətrafda belə bir düşüncə formalaşır ki, artıq ümidlər də ölür və sıradan çıxıb, sonra bir nəfər peyda olur və o dəyişikliyi gətirir. Səthi baxanda deyirlər ki, o
bir nəfər elədi əslində o dəyişikliyi. Amma o reallıqda baxanda görürsən ki, əslində nə baş verir? O ümidlərin itməsi var idi ya. O həmin o şəraitin formalaşmasıdır. Yəni ümid itib potensial yerindədir və o potensial yerində olduğu üçün onu kimsə hərəkətə gətirməlidir və bu nöqteyi nəzərdən mən hesab edirəm ki, o bir nəfər heç nə eləyə bilməz, o boş şeydir. Həmişə bir nəfər eləyir. Yəni bir nəfər həmişə o dəyişikliyin simvolu kimi və yaxud da ki, belə deyək də, onun aparıcı, belə deyək də, o formalaşmış tarixi şəraiti təcəssümünə çevrilir. Ona görə də ümidsiz yerdə aydın məsələdir ki, heç kim bir şey eləyə bilməz. Amma tarix ədəbiyyatında da həmin o bir nəfərin gözünü, bədii ədəbiyyatda o bir nəfərin gücünü göstərmək üçün daim çoxlu məsəl üçün kitablar yazılır. Məsələn, məşhur o ədəbiyyata çevrilmiş kitablar var. Cervantesin Don Quixote var. Bir nəfər nədir? Don Quixote belə baxırsan heç nəyə nail olmur. Amma o bütün ədəbiyyatın transformasiyası birdən-birə, belə deyək, o İspaniyada və s. pandemik dünyada bütün ədəbiyyatın transformasiyası, yeni ideyanın meydana çıxmasıdır. Və yaxud da ki, Robinson Crusoe nəyi göstərmək istəyirlər də Robinson Crusoe ilə? Robinson Crusoe ilə həmin o bir nəfərin gücünü, bir nəfərin gətirə biləcəyi transformasiyanı göstərmək, nümayiş, insan gücünə, insan ağlına, insan belə deyək, qabiliyyətinə verilən gücü göstərməyi nümayiş etdirmək istəyirlər. Bu nöqteyi nəzərdən tarixi şərait yetişəndə həmin o bir nəfər də meydana çıxır və həmin o bir nəfər. İndi bir nəfər mən ümumi şəkildə deyirəm, amma mən hesab edirəm ki, fərdi olaraq, tutaq ki, bizdə indi ən populyar məsələ budur. Ki, biz Facebookda yazırıq, nəyə nail ola bilir? Sən bilirsən, o birin üstünə bir gələndə bir də görürsən ki, yəni cəmiyyətdə qanun var da, kəmiyyətin keyfiyyətə keçməsi qanunu. Əgər o sonda o kəmiyyət keyfiyyətə keçməsi üçün o böyük saya ehtiyac var. Bu böyük sayı da elə-belə yaranmır. Adətən, mən prosesləri son ildə deyə bilərəm də. Məsələn, o divarın o itələnməsi məsələsi var da. O divarın deyəndə ki, o sərhəddin biraz o tərəfə çəkilməsi, yəni tutaq ki, avtoritarizmlə aparılan mübarizədə sərhəddin biraz o tərəfə çəkilməsi, biraz da genişləndirilməsi. Bunları həmişə ayrı-ayrı fərdlər edirlər, ayrı-ayrı fərdlər öz hərəkətlərinə edirlər. Kimsə bir tutaq ki, o sərhəddi biraz itələmək istəyib, hamı deyib ki, əşi bu nə edir, bu başını oynasınacaqlar, bu nə edir, bu niyə bu ilə məşğuldur. Bir də görürsən ki, bir nəfər, iki nəfər zat artıq o elə bir cərəyana çevrilib ki, kiminsə, hasansa bunu bir nəfərin elədiyi artıq yaddan çıxıb. Yəni bu bir nəfər, sözsüz ki, o bir nəfər və bu da indi tarixi şərait hansı səbəblərdən indi onun haqqında çox danışmaq olar. Niyə bu bir nəfər yaranır? Amma hər halda o bir nəfər mütləq o dəyişikliyin, o transformasiyanın həmişə bir növ aparıcı qüvvəsinə, bir növ o potensialı hərəkətə gətirənə və sonra simvoluna da çevrilir. İstənilən halda cəmiyyət yeniliyə həmişə biraz şübhə ilə yanar. İstənilən yeniliyə cəmiyyət mahiyyəti etibarilə adətinə bağlıdır və bir növ konservativdir. Və ona görə istənilən yenilik ona elə gəlir ki, bütün bu establishment ki var, yəni bu vəziyyət ki var, bu elə bir statikdir. Ömrü boyu belə olur. Adətimizdir deyirlər. Amma məsələn, bir elementi yaddan çıxarırlar ki, adətin dəyişməsi özü də adətdir. Bu bir adətdir. Adətlərin dəyişməsi, transformasiyası, təkamülü, nə tərdiyiz adını qoyun, o özü bir adətdir. Yəni, adət kimi formalaşmış bir fenomendir. Bu dəyişməlidir. Və cəmiyyətin özlüyündə, belə deyək, yeni ideyalar bir konservativizm olduğu üçün kimsə belə çıxıb, belə çox radikal kökündən bir nəysə tərsinəsini deyəndə, yəni ki, bunu belə dəyişdirmək olar, orada istər-istəməz cəmiyyətdə belə istehsaq kimi yaranır və yaxud da ki, inanmazlıq yaranır ki, belə şey ola bilməz, mümkün deyil, yəni əli qoy yanıva, bunu dəyişdirmək mümkün deyil
bu ömür boyu bu dünya belə gəlib belə də gedəcək və s. və ilaxır. Amma məsələ burasıdır ki, dəyişdirənlər də həmin insanlar. Yəni əvvəldə belə olur, amma bir müddətdən sonra görürsən ki, onlar asta-asta həmin insanlar yavaş-yavaş, həmin ideyalar yavaş-yavaş ətrafına daha çox adam yığmağa başlayır və ilk əvvəlində və dəyişikliyə gətirir. İlk əvvəlində tamamilə qeyri-mümkün ola bilən bir şey, sonra tədricən bütün cəmiyyəti öz ətrafına toplayıb dəyişdirə bilən. Elementar məsələ üçün mən çox uzağa getməyəm. Tutaq ki, dinlərin yanımızda xristiyan dini, tutaq ki, İsa tərəfdarlarının Roma imperiyasının əvvəlinə onları hətta tutaq ki, Kolizeyə atırdılar ki, onları gladiatorlara döyüşmək üçün, heyvanlara yedizdirmək üçün və s. O dərəcədə onlara belə deyək işgəncə verirdilər. O proses nəyə gətirib çıxartdı? Proses gətirib çıxartdı. Sonra Konstantin xristiyanlığı qəbul etməyə məcbur oldu. Və yaxud da ki, elə Məhəmməd Peyğəmbərin öz misalından götürək. Əvvəl öz tayfasıdır, Qureyş tayfasıdır. Bütün tayfa, bütün böyüklər, bütün cəmiyyət ona qarşıdır. Amma sonunda o proses, tutaq ki, həmin o bir nəfərin bütün cəmiyyətin transformasiyasına gətirib çıxarır. Bütün, belə deyək, dünlü tarixi proseslərə baxsaq, bu oxşarlıq var. Kimsə meydana çıxır, Axundov meydana çıxır, heç kim onu qəbul eləmir, heç kim onu yaxına buraxmaq istəmir, hamısı onu belə deyək, mənfi münasibət bəsləyir. Axırda gəlir, çıxır ona ki, Axundov bağında Axundovun heykəli olur, Azərbaycan kitabxanasının adı Axundovun adına olur. Baxsaq, bütün tarix məhz bu, belə deyək, o progresin istiqamətini gördü də, yəni bu hara gedir. Oxudur və bəlkə çoxları görür, sadəcə olaraq o cəmiyyətin konservatizmindən çəkinərək onu deyə bilmir. Amma görürsən, kimsə çıxır, meydana qoyurdu ki, bu belədir, belə də olacaq. Əvvəl cəmiyyət, həmin dediyimiz konservativ cəmiyyət ona, yox, bu ola bilməz, mümkün deyil, bu olmasın, belə qoymur. Amma bir müddət sonra tədricən bizim cəmiyyətin son 20 ildə transformasiyası, 30 ildə transformasiyasıdır. Mənim gözümün qabağında, mən çox tarixə də getməyə bilərəm, gözümün qabağında bilə bilərəm ki, məsələn, mən məktəbə gedirdim, bizi cinşallarda getməyə qoymurlar. Yəni ki, olmaz cinşallarda getməyə. Əlimizdən çıxartdırırlar və cəmiyyətdə buna xuliqanizm kimi baxırlar. İndi bu Sovet təbliğatı idi, nə idi, konservatizmlə əlaqədardır, nə idi, amma hər halda bu belə idi. Yəni, olmaz zinşallah. Hələ mən qadının zinşallah deməyini ümumiyyətlə qoyam kənara, bu ümumiyyətlə qeyri-mümkündür. Gəlib, həmin 30 ildir də, nə böyük tarix üçün, nə müddətdir. Gəlib, bugün çıxmışıq bugün vəziyyətə ki, bu artıq normal, burada heç nə yoxdur. 10 il bundan qabaq şortiklə çıxmaq, qısa şallarla çıxmaq nə deməkdir və indi ona münasibət necədir? Yəni, və kimsə bunu bir nəfər çıxır və o, belə deyək, o konservativ cəmiyyətin ona qarşı etirazına və s. Bəlkə çoxlar, mən məsəl üçün adam tanıyıram ki, şortik geymək istəyir, Bakıda geyinmir. Gedib Tiflisdə geyinir, Tiflisdə gəzmək istəyir, gəzib rahatdır mənim üçün Tiflisdə, amma Bakıda qorxur gəzmək, amma ürək istəyir. Çox adamlar var belə, məsələn, ayrı-ayrı ideyalarda. Sadəcə olaraq onu qoya bilmir meydana. Amma sonra kimsə belə bir nəfər cəsarətli çıxır, söylür, nə bilim, hər şey deyilir ona və bir də görürsən ki, bu artıq progres olduğu üçün, hamını cəlb elədiyi üçün yavaş-yavaş hamı o situasiyaya uyğunlaşır. Siyasi ideyalarda həmçinin, yəni onlar elə formalaşıb, elə yaranıb, yəni onları progresə qarşı onsuz da çıxmaq mümkün deyil, yəni təkamüllü proses gedir. Onun da kimsə aparıcısı ayrı-ayrı belə də cəsarətli insanlar, ayrı-ayrı onu görən ağıllı, cəsarətli insanlar olur ki, axırda o konservativ cəmiyyətin o buxovlarını qıraraq çıxır qabağa, deyir, belə olmalıdır. Əvvəl də söylür, axırda da qəhrəmana çevirir. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. Bununla bərabər gördüyümüz işlərin davamlı olmasını istəyirsinizsə, bizim patronların sırasına qoşulmağınızı rica edirik. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk.